Dünyasında Demir Yolu verişi sizlerin olanıdır. Bugünümüz yollarımız, inanımız, ümidimiz ve mühabbetimiz bir olanda getdiyimiz yolda da həmişə ümidlə uğur qazanacaq. Hoş gördük sizleri. Nərgiz xanım, Nərgiz Hüseynli, Asad Hüseynov, Fad Mədətov və Rüzə Əsədullayıdır. İstəyirəm ilk sözü mən bizim gözəl jurnalistimiz Rüzə xanıma verəcəm. Rüzə Əsədullayıva sizlə başlayacağım. Salamlayın qonaqları. Mən Firuzə Əsədullayeva, Bəyməmməd qızı. Sizi burada gördüyümə çox şadam və sizi salamlayıram. Xeyirli uğurlu olsun ki, verilişiniz. Bizim üçün də xoşdur. Yəni, şəxsən mən öz adımdan deyirəm. İnşallah gələcəkdə verilişinizin həm xeyrini, həm də uğurunu qeyd edəsiniz. Xeyrini görəsiniz, uğurunu da qeyd edəsiniz. Çox sağ olun. Aslan Hüseynov mənim həm dostumdur, düzdür, çox vaxt qalaqsaq da, söz bütçüsü isə düşmədə də, amma hər zaman, hər bir verilişimdə, ilk verilişlərimdə həmişə Aslan qonağım olur. Bugün də o adət ənənəmə riayət edərək, yəni Aslanı verilişimin... Ayağım gün gözə yəqin. Ayağın həmişə düşərdə olur, düşərdə. Xeyir davı verəsən, xoş sizlərdə sizlərdə. Mən təbrik edirəm Nuraynə sənin. Bilirəm ki, peşəkar jurnalistsan sən və peşəkarlığından bağlı mütləq proqramın uğurlu olacaq. Çünki hər şeyin gərək sənətkarı olasan, hər şeyin gərək peşəkarı olasan, ilk proqramın mübarək olsun. Çox sağ olun, təşəkkür edirəm. Nərgiz Hüseynli, siz də öz xeyirdanınızı verin. Nərgiz də mənim, deyəcəklər ki, Nuray xan öz görüşünə, öz əhliqələrini yığır. Həqiqətən, insan öz ilk işində istəyir ki, yaxınlarını, doğmalarını, çünki yaxınları, doğmaları həqiqətən ürəkdən sənin işini dəstəkləyir, yanında olur. Allah eləməsin, Allah bizə deyir ki, dostlarından, bir düşmənlərindən sən olur, dostlarından özün qorlanan belə bir söz var. Həqiqətən, Allah heç kimi yanında düşmənlərini eləməsin, həmişə dost olaq, mihriban olaq. İnşallah. Mən də salamlayıram hər kəsi və qonaqlarınızı, dəyərli qonaqlarınızı və sən salamlayıram. Doğrudan da həqiqətən, sən gözəl jurnalistdən əlavə, həm də gözəl dostsan və gözəl anasan. Təşəkkür edirəm, yəni gelişinə çağırdığım üçün. Firuzə xanım, bu bir sual ünvanlandırmaq istəyirəm ki, böyük bir yol keçmişik. Yəni, bugün bizim ümidlərimiz Qarabağdan keçir ki, yəni biz 70 illik imperiyanı yıxmışıq, yəni öz müstəqilliyimizi qurmuşuq. Yəni, 1918-ci ildən 20-ci ilə kimi Azərbaycan Demokratik Respublikasından sonra Azərbaycanın bayrağı və dili qırağa qaldı. Biz 70 il Rusiyanın müstəmləkəsində yaşadıq. Və 70 il heç vaxt biz ümidimizi üzmədik, inanımızı üzmədik və sevgimiz, məhəbbətimiz bizə o bayrağımızı yenidən qalmalandırmağı və o bayrağın, necə deyim, altından keçməyi, şərəf, qürur biz duyduq. Və siz həmin o vaxtlarda, o meydanlarda oldunuz, o çətinlikləri yaşadınız. Və istəyirəm ki, siz özünüz danışasınız. Nuraynə xanım, siz mənə o zamanki vaxtları xatırlatdınız. Hesab elə ki, siz danışdıqca mənim gözlərimin önündən keçirdi o hadisələr. Azadlıq hərəkatının iştirakçısı olmuşam, 20 yanvarın iştirakçısı olmuşam və Azərbaycanın müstəqilliyini öz gözümlə görmüşəm. Azərbaycanın müstəqilliyi aktı imzalandı, 4 gün ərzində böyük mübahisələr getdi. Hətta deputatlardan yarısı razı, yarısı yox, az bir hissəsi razı deyildi Azərbaycanın müstəqilliyinə və bir canə qalanlar da var idi, amma səs çoxluğu ilə 4 gündən sonra, oktyabrın 18-də akt bağlandı və Azərbaycan müstəqil oldu və ondan sonra bizim gerbimiz, bizim bayrağımız qaldırıldı, üç rəngli bayrağımız yenidən ikinci dəfə qaldırıldı və deməli, Məhəmməd Əmin Rəsulzadə demişkən, bir kərə yüksələn bayraq bir daha enməz. Biz çox sevinərdik ki, o bayraq daha heç vaxt emməyə qoymayacaq. Bu bir. İkincisi, düzdür, çox çətinlik çəkmişik. Çətinliklərlə üzləşmişik. 20 yanvar faciəsini də görmüşük, yerdə axan qanları da görmüşük, hər şeyi görmüşük. Amma yenə də bizdə ümid olub həmişə. Bizdə gələcəyə ümid olub həmişə. Qarabağ müharibəsindən də keçmişik. Məğlub demək olmaz, amma uduzmaq demək olar. Uduzmuşuq, haradasa kiməsə uduzmuşuq. O da bizim özümüzdən asılı olmayaraq, kimlərinsə köməkliyi ilə, rusların kimlərinsə köməkliyi ilə bizi uduzdurublar, biz uduzmuşuq.
Amma həmişə də qəlbimizdə inam olur, mənim öz qəlbimdə şəxsən həmişə inam olur ki, biz qalib gələcəyik, biz Qarabağ torpaqlarımızı, ərazimizi deməli, qaytaracaq geriyə. İndi üç şey bağlıdır, iman, ümid, məhəbbət, məhəbbətin şeydən üstünü bizim xalqımızın nə ümidi, nə imanı, nə məhəbbəti heç vaxt tükənməyəcək. Məhəbbət də bax, bugün biz dostları birləşdirib, ümid yolunda, tutmuş o yolu gedirik. Fatih, sənə bir sual verəcəm. Azərbaycanın bugün küçələrinin, parklarının gözəlləşməsi, xalqımızda olan bu inkişaf, bəlkə o birisi ölkələrdən, hansı ki müstəqillik əldə etmiş ölkələrdən biz daha da irəlidəyik. Bax, bu nəyinə bağlı? Bir jurnalist kimi bunu deyərdiniz, çatdırardınız. Bu Firuzə xanımın deyim ki, Firuzə xanımın sözünə dəstək olaraq o hansı ki o keşmə-keşli yola keçdik. Yəni müharibə görmüş insanıq, sülhün qədrini bilirik. Ona görə də o müharibələri gördük və artıq o sülhün qədrini bildiyimizə görə o atəşkəs rejimi 94-cü ildə Ulu Öndərin səyi nəticəsində baş tutdu və bundan sonra artıq bizdə bir dirçəliş dövrü başladı. Bir yenilənmə. Müstəqil ilə bərabər dirçəliş. Və o iqtisadi dirçəliş oldu. O atəşkəsdən sonraki o dirçəliş bizə çox şey qazandırdı. Bütün sahələrdə olduğu kimi. Və bu da bizim həm daxili siyasət, həm də xarici siyasətdə söz deməyimizdə bir yumruq altında, bir bayraq altında birləşməyimizə təkan verdi. Ona görə də dünyada bizi tanım, əvvəllər belə bir şey var idi ki, kara gedərdilərsə Azərbaycan deyərdilər və təəssüflə Azərbaycanı xəritədə axtarardılar və tapa bilməzdilər, belə bir nüanslarla üzləşmişdik. Amma indi hal-hazırda artıq Azərbaycanı dünyanın demək olar ki, hər yer, elə bir yer yoxdur ki, tanımasınlar. Və Azərbaycanın maşallah şahid oluruq ki, nə qədər turistlər gəlir, nə qədər maraq var. Tək paytaxt Bakı deyil, Azərbaycan güşələrində həmçinin bölgələrimizə də nə qədər səfərlər olur. Bunlar hamısı nə deyil gəlir? Bunlar hamısı uğurlu siyasətin nəticəsi deməkdir. Yəni, bugün Azərbaycanı deyəndə və yaxud Türkiyə deyəndə iki ölkəni qardaş bilirlər. Elədir. Amma çox təəssüf ki, bu qardaşlığa maneçilik törətmək istəyəndə, nifaq salmaq istəyən dövlətlər, təşkilatlar var. Amma bütün bunlara fikir vermək lazım deyil. Ən əsası, Firuzə xanım da gözəl dedi, o zaman müddətində hansı ki keçir və o zaman hər bir şey dərman olduğunu həm sübut eləmişik, görmüşük, həm də inşallah görəcəyik bundan sonra da. Mənim aslanda ən qiymətləndirdiyim bir xüsusiyyət də var ki, biz bilirik ki, hansısa bir müğənni, hansısa bir sənətə gələn bir müğənni istəyir ki, getsin xaricə, can atsın. Rusiya ölkələrinə, hansısa bir Türkiyə olsun, Avropa ölkələrinə ki, orada tanılsın. Amma aslanda bir jurnalist kimi mən təzə bu sənətdə başlayanda, müğənnilər haqqında maraqlanında, yazanda Aslan Hüseynov haqqında öyrənəndə birinci onun Qazaxıstanda yaşayıb və Azərbaycanda gəlib, Azərbaycan mahnılarını ifa edib, Azərbaycanda bir müğənni kimi çalışanda mən çox qəribə qaldım. İndi buradan ora qaçırlar, xarici qaçırlar, ya Rusiya qaçırlar ki, orada daha çox imkanlar var. Aslan o çətin vaxtlarda, hələ bizdə show biznes belə deyildi, Aslan gəlib burada çox çətin, çox çətin bir məqamda, o gəldi Azərbaycanda mahnıları ilə az müddətində tanındı. O onun vətənpərvərliyindən, yəni bir jurnalist kimi həmişə onu qiymətləndirmişəm. Çox sağ olun. Yəni Aslan, bu bir dəyərli bir, çox necə deyim, dəyərli müğənnisən, dəyərli bir, necə deyim, dostsan. Oradan bura gələndə bir yol keçdin də, bir ümidlə gəlmişdin. Sən o geçdiyin yollarda nə danışa bilərsən, nə anlada bilərsən bizə? Mən valla gələndə... Ümid yollarında bir maniyələr var idi mi? Siz düz vurulardınız ki, mən gələndə bura o vaxtı hər ölkədən Azərbaycan ifaçıları gəlmişdi Azərbaycana və show business təzə belə deyə formalaşırdı və nə bilmə, hər bir yolla istifadə edib tanınmaq istəyirdilər. O vaxtı ən populyar yol bir-birinə qalmaqal yaratmaq idi. Və mən də bilmirdim ki, kimsə o yolu istifadə edir və qabağa getmək üçün. Nə bilim, söz atırdılar, mən də yalandım burada tamaşıcılara deyə bilmərəm ki, mən də
susurdum, yox, mən də cavabını verirdim. Ona görə də demə bu ən hasant yollardan biridir, amma mən özümü saymıram ki, mən qalmaqalla tanındım. Çünki mən Azərbaycana gələndə mən 6-8 ilə toy mahnıları ilə gəlmədim. Mən İgidlər mahnısı ilə gəldim. Yadınızdadırsa sonra bir neçə mahnı, bir neçə ifaçılarımız İgidlər mövzusunda mahnılar oxudular. Əsas odur ki, məndən sonra oxudular. Yəni ki, bilirsiniz nədir? Bu mövzu həmişə müğənnilik üçün qalmalıdır, olmalıdır. Biz xaricdə yaşayanda biz Azərbaycanı, Azərbaycana gedib gələnlərdən istəyirdik ki, Azərbaycanın şəklini gətir, Azərbaycandan disk gətir, torpaq gətir. Yəni, bu qədər istəyirdi Azərbaycan. Amma, məsələn, mən Azərbaycana gələndə adını çəkmək istəmirəm, indi dostuma çevrilib. O vaxtı düşmənçilik edirdi də məndə. Mən dedi ki, Qırğızistan yaxşıysa bura nəyə gəlmirsən, Qazaxıstan yaxşıysa. Mən dedim ki, səndən fərqli mənim içimdə vətən hissiyyəti var. Əgər bu günləri sənə Ermənistanda yaxşı şərait yaradacaqsa və sənə fərqi yoxdur, orada yaşayacaqsa, yoxsa Azərbaycanda yaşayacaqsan. O, bizim cəmiyyətin bədbəxtçilik ki, sənin kimi müğənnisi var onun. Deyirəm, mənim vətən, doğrudan da mən Qırğızistanda hamı bilirdi ki, Əskər Akayevin oğlunun toyunu mən aparmışam, ad günlərini mən aparmışam, prezidentin o vaxtı, eks-prezident. Mənim də toxunmamazlıq sənətim var idi, hamı bilir bunu, indi sizi dünya izləyir də. Yəni, deyə də bilərlər ki, yalandan danışır. Amma elə idi, fakt idi və 10 ifaçılardan biri idim, bir qırqız mahnısı ifa eləməmişdim. Yəni, yenə də Azərbaycanı istəyirdim, Azərbaycanı istəyirdim. Mənim qardaşım, böyük qardaşım yol polisində işləyirdi, dedi ki, sən gedəndən sonra mənim qırqız dostlarım deyirdilər ki, qazaq dostlarım deyirdilər ki, görsən deyir, nə qədər deyir, skorka volkani karmi, Çernobıl smutu, nə qədər deyir, hə, qurduz adı isə yenə də meşəliyə qaçır, həmən ki məsələdir. Nəyə çatmırdı aslan? Deyirəm ki, bunu başa salmağa çətindir və istəmirəm də başa salam ki, ay, mən bilirsiniz və kimsə indi məni izləyir ki, desin ki, ay, aslan necə yaxşı oğlandı, vətəni necə sevir. Sadəcə mən bunu siz sual veririz, mən ona görə deyirəm. Olmasın, yandım amma.
Çok güzel. Çok sağ olun. Teşekkürler. Hayırlı uğurlu olsun. Çok sağ olun. Senin sənətində getdiyi yol necə olub? Geniş yolla mı getmisən? Dar yolla mı getmisən? Yəni çətinliklər nə oldu bu getdiyin yollarda? Əlbəttə hər bir yəni bu sənətə gələn mən yəni aslan məndən razılaşar. Yəni hər kəs üçün çətindir. Yəni deyim asanlığı yox. Mənim üçün çox çətindir. Məsələn, mən uşaqlıqdan musiqiyə çox meyilli idim, oxuyurdum, qaçırdım, məni tuturdular, saxlayırdılar. Yox, yəni həqiqətən də yox, getmə, oxuma, bunu eləmə, biz tərəfdə bir, hə, çox. Mən qaçırdım, xəlbətçiliklə də sonra bura qaçırdım, amma görsən, yenə də gəlmişəm. Amma bu var ki, ümid, sizin də proqramın, verilişinizin ümid yoludur. Yəni, insanın nə ümidi varsa, mən elə gəl ki, elə o ümidlə də gedəcək, mənim yolum asan, çətin. Ümiddən inam doğur, yəni heç vaxt inamı bitirməmişsin. Yəni, çox olub, amma itirməmişəm, yenə də səhnədəyəm, inşallah. Amma 12 il uzaqlaşmışam səhnədən, amma yenə də yəqin mənim... Yəqin ailənizdən bağlı. Bəli, amma yenə də təzdən yenə qayıtmışam səhnəyə, şükürlər olsun. Bu qədər. Uğurlar arzu edirəm. Sağ olun. Buyurun, əmrəsanşı, sizə verilir ki, gözəl mahnı. Halbən susluq tükü deyilər. Durum oyunu yok bir. Sen
həqiqətən bizim ulu öndərimiz Heydər Əliyevin davamçısı İlham Əliyev, bizim prezidentimiz böyük ümid yollarında Azərbaycanı tanıtdırdı. Azərbaycan bütün dünyaya bu dəqiqə əvvəllər Azərbaycanın adı çəkiləndə elə biliblər ki, bizdə müharibədir, vəhşi millətdir. Biz zalim kənd millətdir. Biz Xocalını, bizdə olan bu müharibəni də düzgün şəkildə tanıtdırmamışdıq dünyaya. Kitabların sözünüzü ki, mən inanmırdım ki, Azərbaycanı belə tanıtdırmaq mümkündür. Çünki bu qonşu da demək olmur. Mənfur qonşular. Nəsə, onlar o qədər qələmə gətmişlər bizi və onların o vaxtı o qədər güclü pressası, diasporası. Bu günləri fikir verirsiniz, heç o güclü diaspora, o güclü pressa heç nə eləyənmir. Onlar bizim Azərbaycanda mədəniyyətimizdə, onlar bizim inkişafımızda, onlar bizim adi bir vətəndaşımızın qarşısında acizdirlər. Belə deyim. Azərbaycanın xarici. Hər bir nədən asıldı? Prezidentimizin yürütdüyü bir siyasətdən. Xarici siyasətdən. Bəli, xarici siyasətdən güclüdür ki, bugün biz dünyaya artıq sözümüzü deyə bilirik. Sosial şəbəkələrdən, getdiyimiz səfərlərdən, gələn qonaqlardan artıq Azərbaycanın görürlər. Hər kəs görür. Və bütün ölkələr tərəfindən dəstəklənirik. Mən belə bir şey deyim ki, əgər indi danışırsa Milli Müstəqilliyimiz günündə və bir növ bu vətənpərvərliyə dəlalət eləyirsə, Aslan dediyi kimi qonşu deməyə də bilir, adamın dili gəlmir. Yəni, onlar bir zamanlar gözə görülməz propaganda edirdilər ki, bizi gözdən salsınlar, yəni millət olaraq, xalq olaraq bizi gözdən salsınlar. Hansı ki, ən əsası dilimizi və mədəniyyətimizə çox təsir edirdilər və o zaman müddətində hansı ki, müstəqillik qazananda artıq biz bunun o zaman da var idi, az çox çaycı olaraq Sovetlər Birliyinin tərkibində olduğuna görə o qədər də aydın görünmürdü. Amma müstəqillik qazanan sonra bunu çox aydın gördük ki, artıq onlarda nə qonşu, nə dost, onlar birbaşa, yəni tamamilə düşmənçilik mövqeyini ortaya qoymuşlar. Bu mədəniyyətdə də gördük ki, bizim nə qədər mahnılarımızı, nə qədər bizim sənət əsərlərimizi mənimsədilər. Daha doğrusu mənimsəməyə çalışırlar. Qardaş, olur ki, yeməyimiz olmasa onlar acından ölür, bizim yeməklərimizi yeyirlər. Yəni, demək olar ki, ermənilərin A'dan Z-yə nəyi varsa, nəyi yoxdursa, hamısı, hətta yaşadıkları torpaq belə Azərbaycana məxsusdur. Yəni, bu torpaqda böyüyürsən, bu torpağın birinci çörəyin yeyirsən. O, İravanda yaşamaq, erməni demək deyil, İravanda yaşamaq, İravan Azərbaycanda yaşamaq deməkdir. Bəxədir, bax, onun üçün adab elədilər. Yəni, sözümün canındadır ki, bütün bunların hamısı nəyə gətirib çıxardır? Onların o mənfur siyasətindir ki, hansı ki, onlara görə bəlkə də qalib görünə bilərlər. Amma yenə bayaq sözümü dediyim kimi, yəni zaman bir dərmandır. Zaman içərisində və görürük də, görəcəyik də inşallah. Azadlıq olacaq torpaqlarımız işğaldan, inşallah o özü bir bayram olacaqsa, ən əsas xalqı, milləti qorumaq üçün onun bilinci dilini və mədəniyyətini qorumaq saxmadır. Bu da bizim mənəvi borcumuzdur. İnşallah, mən inanıram ki, doğrudan da tezliklə bizim Qarabağ torpağımız qayıdacaq. Çünki mən bir Qarabağlı olaraq deyirəm, mənim öz övladlarımı, bax, istəyirəm ki, mənim gəzdiyim yerləri, büyüdüyüm torpaqlar, bax, onları görsün, övladlarım ki, mən harada büyümüşəm, harada məktəbə getmişəm, harada gəzmişəm. Yadındadır, nərgəl? Çox yadındadır, hə, hamısı demək olar ki, yadındadır. Mən olmuşam öz kəndimizdə, Nüvədi kəndində. Ümid yolunda ilişdi çəkəcək, ümid edirik və inanla biz ora gedəcək və bayrağımız orada işləngi bayrağı. Bir sözlə, gənclərdə, indiki zamanda, indiki dövrdə vətənpərvərlik hissini aşılamaq lazımdır. Bəli, bu verilişin də, bu ümid yolu verilişin də əsas məqsədi odur ki, vətənpərvərlik hissini aşılamaq lazımdır. Şəhid haqqında yazıları izləyəndə mən gənclərimizdən qurur duyuram. Niyə görə? Çünki əvvəl 3 dənə yazı gəlirdisə, 3 dənə şəhid yazdırdılarsa, amma indi bütün gənclər vətənpərvərlik, belə sözlə yazılar. Doğrudan da, həqiqətən. Bu bizi ruhlandırır, bütün məsli məni ruhlandırır. Çünki niyə? Çünki görürəm ki, artıq onlar vətəniyə başqa gözdən baxırlar. Əvvəl, məsəl ki, əskərliyə getirmək istəyən bir gənc qorxurdursa, bugün inanla deyir ki, müharibə olsa mən gedəcəm. Müharibə, çünki bunu da hər şey siyasətdən asılıdır, hər şey onu düzgün mövqə. Prezident öz oğlunu göndərdi. Bəli, o da böyük bir, necə deyim, böyük bir adım idi. Yəni, bütün hamı, media, bütün sosial şəbəkələr bunu paylaşdı. Onu göstərdi ki, bugün biz əskərliyə getməklə, yəni bizim gənclərimiz qorxmurlar, müharibədən qorxmurlar. Mən bir şey, xoşuma gəlməyən bir məqamdır. Təbii ki,
tərifləyirik, danışırıq, amma o qədər də nüanslar var ki, yəni ən azından odur ki, bugünkü Azərbaycan belə bir Azərbaycan olmayıb da, yəni obri gördüyümüz günlərə baxsa, bugünkü doğrudan Azərbaycan həm tanınır dünyada, özə necə tanınır, yaxşı bir ölkə kimi tanınır, gözəl bir ölkə kimi tanınır. Amma var da nüanslar olur, təbii ki, hər şeydə var, inşallah o da olmasa. Bir şeydən xoşum gəlir ki, bizim gənclər sosial şəbəkələrdə, məsələn, müharibəyə gedirəm, gedib şəhid gələcəm. Bu nə deməkdir, gedib şəhid gələcəm? Get deyilən ki, 20 dənə erməni öldürəcəm. Öldürüb gələcəm. Öldürüb gələcəm. Mən bax, bu biraz dəvrim, hə, yazılar, biz, o ən xoşuma gəlmədiyi bir şeydir o. Sən niyə ölürsən ki, düşməni öldür, deyilən ki, 20 dənə erməni öldürüb gələcəm. Salamat qayıdacaq. Mənim də bir şeydən xoşum gəlmir ki, şəhərə çıxırsan, şəhərə çox turistlər gəlir. Ərəbistandan, Afrika, davranış Afrikadan da gəlir, həmçinin Afrikadan da gəlirlər. Şəhərə çıxırsan şəhərdə, müharibə gedən şəhərdir, münaqişə olan şəhərdir. Şəhərdə bir dənə vətənpərvərlik plakatı yoxdur. Şəhərdə bir dəfə, bir dənə çağırış yoxdur. Belə plakatlardan çox-çox olmalıdır. Özdə hər tində olmalıdır. Bayraqlar şey... olmalıdır. Bəli. Biri oxuyacaq, soruşacaq, bu nədir? Sən onu izah eləməlisən ki, vətəndir, əskərdir. Biz müharibə dövründəyik. Ermənilər işğal edirlər torpaqlarımızı. Yazmalıyıq. Biz jurnalistlər mövqe bildirməliyik.